Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Tehran Azərbaycanı İsraillə sıx münasibətlərdə ittiham edir, amma Fransanın kiçik bacısı olan Ermənistanın ünvanına təhdid səsləndirmir. Telegraf.com xəbər verir ki, bunu politolog Elxan Şahinoğlu deyib. Ekspert İranın Fransa ilə də münasibətlərinin gərginləşdiyini bildirib. Stat. İsrail Başnaziri Binyamin Netanyahu hökuməti formalaşdırdıqdan sonra ilk xarici səfərini Fransaya edib. Fransa Prezidenti Emmanuel Macron Netanyahu ilə İrana qarşı birgə hərəkət etmək barədə qərara gəlib. Macron ve Netanyahu görüş zamanı İranın nüvə fəaliyyətlərini davam etdirməsindən narahatlıqlarını bildiriblər. Hər ikisi o fikirdədir ki, İranın nüvə proqramını davam etdirməsi bölgədə gərgin vəziyyət yaradacaq. İsrail ve Fransa liderləri İranın regionda sabitliyi pozan fəaliyyətləri ilə bağlı ciddi narahatlıqlarını da səsləndiriblər. Beləliklə, Macron Netanyahu'nun İrana qarşı sərt siyasətinə dəstək verdiyini nümayiş etdirib. Bu o deməkdir ki, Macron İsrailin İranın hərbi mərkəzlərinə endirdiyi zərbələri də İran üçün Fransanın İsrail'den fərqi qalmayıb. Elxan Şahinoğlu Molla rejiminin Azərbaycana qarşı riyakar münasibətinə də diqqət çəkib. Stat. Tehranın ikiyüzlü siyasəti burada da özünü biruzə verir. Tehran Azərbaycanı İsrail'lə sıx münasibətlərdə ittiham edir. Ancaq Fransanın kiçik bacısı olan Ermənistanın ünvanına təhdid səsləndirmir. Halbuki Fransanı Cənubi Qafqazda fəallığa təşviq edən, o cümlədən əsasını Fransalı müşahidəçilər təşkil edəcək Avropa İttifaqının monitoring qrupunu Zəngəzura, yəni İranın yaxınlığına sürükləyən İravandır. Statın sonu. Ayrıca politolog İran və Ermənistanın Azərbaycana qarşı birgə dezinformasiya kampaniyası apardığını da vurğulayıb. Stat. Deməli, İran rəsmiləri açıqlama veriblər ki, İsrail İrandakı hərbi mərkəzlərə hücumu İraqın şimalından həyata keçirib. Erməni ekspertləri isə elə hey bildirirlər ki, İsrail Azərbaycan ərazisindən istifadə edib. Statın sonu. Ermənistandakı dairələrin məqsədi aydındır. İravan yaydığı dezinformasiyalar vasitəsilə İran-Azərbaycan münasibətlərindəki gərginliyin daha da artmasına çalışır. İranla yanaşı Ermənistandan ötürülən dezinformasiya tələsindən də özümüzü qorumalıyıq. Azərbaycan başqa dövlətlərin mübarizə poligonu deyil və olmayacaq. Bunu İrandakı dairələr də anlayırlar. Sadəcə İranlı dırnaqarası ekspertlər də erməni qardaşları ilə birləşərək ölkəmiz əleyhinə təxribatlarını davam etdirirlər. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.